Ailə Qadın ve Uşaq Komitəsinin karşısında kanalımıza müsahibə veren 2 az yaşlı uşağı anası Jale Arzumanova bildirir ki, o ailə daxili problemler ve fiziki psixoloji şiddet sebebiyle hüquq mühafizə orqanlarına ve məhkəməyə müraciət etsə də nəticələr əleyhinə olub. Vətəndaş hayat yoldaşından ayrıldıqdan sonra da mülkiyyətin bölünməsi üçün məhkəmədə də uduzduğunu ve 2 az yaşlı uşağı ilə evsiz qaldığını bildirir. Həyatına dair qorxu içində olan Jale Arzumanovanın daha ətraflı öz dilindən eşidək. Polis. Öz başınalığına mübarizə aparıram. Şikayetlerim heç anda baxılmır. Hara şikayet edirəmsə, məni hamısı, hər tərəf yönəldir məhkəmələrə. Məhkəmələrində çoxsu pul alıb, rüşvət alıb qərar çıxardırlar. Ona görə də bizim ölkəmizdə günü-gündən qadınlar şiddətə məruz qalırlar. Gündə ya bir qadın ya öldürülür, ya da cinayət törədir. Mənim də şikayetim elə buna ait bir məsələdir. Ailə daxili problemlerim yaşanıb. Müraciət eləmişəm. Haqq ədalət üçün polisə və məhkəmələrə. Və hamısını da uduzmuşam. Çünki əks tərəf pul verib, bütün işleri öz xeyrinə qərar alıb məhkəmələrdən. Ondan da əlavə, işə aparan müstəntiqdən şikayetçi olduğuma görə məni incidirlər. Məcbur olub işte yaşadığım acını ictimaiyyətə çıxartmışam. Acını, ağrını ictimaiyyətə çıxartmışam və mənim səsimə səs verənlərdən əlbəttə ki birinci müxbirlər olub. Jurnalistlər olub. Əsas məsələ ailədə şiddət təpki görən qadınlardan da biri mənəm. Hər hazırda şikayetlerimlə bağlı məhkəmələr baxmır, məcbur olub böyük müraciət eləmişəm ailə, qadın və uşaq problemlər üzrə komitəyə. Orada məni çox gözəl qarşıladılar. Məni qarşılayan komitənin mətbuat katibi Teymur Məmmədova təşəkkürümü buradan bildirirəm. Problemlərim mənim, deməli, olub boşanma, boşanmada mülk davası açmışıq. Əks tərəf udub. Baxmayaraq ki, bir neçə mənzilimiz olub. Mənim hər hazırda yaşamağa 2 az yaşlı uşağımla yerim yoxdur. Uşaqlarım yaşamağa yerim yoxdur deyə mənim uşaqlarım deməli məktəbə də gedə bilməyəcəklər, təhsil ala bilməyəcəklər. Ondan əlavə, şiddətə məruz qaldığıma görə dəfələrlə polisə müraciət eləmişəm. Polis hər dəfə əks tərəfi çağırıb və sonra buraxıb. İş elə yerə gəlib çatıb ki, müstəndiq işi örtbasır eləmək istəyib. Onun müqalibində mən bilirəm ki, keçmiş həyat yoldaşımdan 5000 manat pul götürüb. Keçmiş həyat yoldaşınızın adı nədir? Əliyev Elnur Təyyaroğlu. Onun bacısı həkimdir. Bacısının köməyi ilə məni dəlixanaya yerləşdirmək istəyiblər. Və təsadüf bir halda alınmayıb. Məni ölüm həddindən çatdırdığına görə əks tərəfə keçmiş həyat yoldaşıma cinayət işi açılıb. Nizami rayonun polis idarəsinin müstəndiqi Şirxan Allahverdiyev bu işi örtbasdır eləyib. Mən ictimaiyyətə çıxardandan sonra gecikməklə iş hadisə olub 2019-cu ilin may ayında. Bu ilin əvvəlində əks tərəfə 300 manat cərimə edilib. Və müstəndiqə şikayətçi olduğuma görə mənə 128-ci maddənin cinayət işi açılıb. Yəni, mən bu ölkədə bir qadın kimi, bir vətəndaş kimi nə özümü, nə də ki, az yaşlı uşaqlarımı müdafiə edə bilmirəm. Ona görə məcbur olub jurnalistlərə müraciət eləmişəm. Mən hüquq mühafizə orqanlara müraciət eləyib ədalət istəmişəm, amma gördüyüm tam başqa bir şey olub. Birinci instansiyada mülk davası açdığımda orada mənim heç bir faktımı, dəlilimə, sübutuma baxmayıb. Əks tərəfə xeyir qərar veriblər. İndi hazırda mənim işim apellyasiya məhkəməsindədir. 128-ci maddənin müstəntiq mənə hədə qorxudan sonra cinayət işi açıb. Mən özümü müdafiə elədiyimə görə mənə cinayət işi açılıb 128-ci maddənin. Ondan əlavə, əks tərəfdən mənə kompensasiya ödənilməlidir. O məbləğ də o dərəcədə azalıb ki, mən demək olar ki, heç rayon yerində bir otaqlı ev ala bilməyəcəm. Nə qədər 37.000. 37 min. O 37 minlə mən hara gedim? Baxmayaraq ki, mənim öz evim olub.
Mənim keçmiş həyat yoldaşım Əliyev Elnur onu alladı bu evi götürüb. 12 ildə yaşadığım evdən ilk gündən mən orada yaşayıram. Özümüz almışıq o evi. Kimin adınadır? Yoldaşımın adına. Mən birlikdə almışız evi. Bəli. İlk gündən orada yaşayıram. Təmir özümüz eləmişik, özümüz almışıq. Sadəcə o ev. Evli idi həmin vaxt. Bəli, bəli. Sadəcə ilk müddətdə ev yazılıb qaynatamın adına. Çünki ev tikilən MTK-nın sədri olub onun dostu. Və sonra o ev bağışlamadan keçib yoldaşıma. Ən azından mənə orada istifadə hüququ verilə bilər. Mənim yoldaşım otduğu məhkəmələrdə... Sizin mühafizə orderi çıxarılıb? Xeyr. Amma mən qorxuram öz həyatımdan, çox qorxuram. Çünki mənə Nizami rayonun polis idarəsinin müstəndiqi Şirxan Allahverdiyev bugünə qədər hədə qorxu gəlir. Niyə? Səbəb? Çünki mən ondan şikayətçi olmuşam. Hadisə olub 2019-cu ildə. Örtbastır olub. Mən bunu ictimaiyyətə çıxardığımdan sonra mənə açıq, əşkər, müstəndiq hədə qorxu gəlir. Təhdid edir. Bəli. Yəni, mənə bir şey olsa, birinci növbədə, günahkar şəxsən. Başınıza bir iş gələr. Bəli, mənim başıma bir iş gəlsə, şəxsən müstəndiq Şirxan Allahverdiyev olacaq günahkar. Nizami rayonun polis idarəsinin müstəndiqi. Ərzəmi qəbul elədilər. Hələ ki, ərzəmi, bəli, qəbul elədilər. Faktları danışdım, özləri təəccübləndilər ki, yəni bu boyda faktlardan heç niyə biri bir məhkəmədə keçməyib. Axı bu qədər mənim əlimdə fakt var və indi mənim ayın 22-si saat 11-də apellyasiya məhkəməsində məhkəməm var. 128-ci maddənə. Qaynananızın sizə qarşı qaldırdığı, bəli, iddianın və ona görə xahiş eləmişəm ki, Ailə və Qadın Uşaq Komitəsindən orada bir nümayəndə iştirak eləsin, kimsə iştirak eləsin. Çünki mənə bu anda çox kömək lazımdır. Mən bir qadın, bir ana, iki az yaşlı uşağın anası. Bundan artıq nə eləməliyim ki, özümü qoruyum? Artıq mən özümü qoruya bilmirəm. O həddə çatmışam ki, yaşamağa yerim yoxdur. Bir neçə gündən sonra məktəblər başlayır. Mənim uşaqlarım yaşamağa yerim yoxdur deyə təhsil ala bilməyəcəklər. Uşaqlar az yaşlıdırlar. Hara geçsinlər və təhsildən qalacaqlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.